İran İsrail'e karşı yeniden hücuma hazırlaşır. Bu planın Amerika Birleşmiş Ştatlarındaki seçkilerle ne alakası var? İlerleyen dakikalarda bu ve diğer haberler barədə daha etraflı məlumat olacaksınız. Bir daha her vaxtınız xeyir olsun değerli tamaşaçılarımız. Haberlerin saat 17 olan buraxılışını təqdim edirik. Studiyada Jayla Ədilovadır. Evvelce anonslara dikkat edək. Livandan İsrail ərazisinə raket zərbələri indirildi. Hücum nəticəsində xeyli sayda yaralı var. Əvvəllər 4 mad, 4 mad 50 qəpik olub. Azərbaycanda toyuq əti niyə bahalaşıb? İndi isə daha ətraflı təqdim edirik. Azərbaycan Xarici İşlər Nazirliyi Novi Sad şəhərində baş verən faciəvi hadisə nəticəsində 14 nəfərin ölümü ilə əlaqədar Serbiyaya başsağlığı verib. Bu barədə müvafiq məlumat Nazirliyin X sosial şəbəkəsində yerləşdirilib. Novi Sadda baş verən çoxsaylı sayda insanın ölümü və yaralanması ilə nəticələnən faciə ilə əlaqədar dərindən kədərləndik. Həlak olanların ailələrinə və yaxınlarına, dost Serbiya xalqına və hökumətinə dərin hüzündən başsağlığı veririk. Xəsarət alanların tezliklə sağalmasını diləyirik, deyə paylaşımda qeyd olunub. Hizbullahla İsrail arasında şiddətli döyüşlər gedir. Bu gecə Livandan qarşı tərəfin ərazisinə zərbələr endirilib. Raket hücumu zamanı yaşayış binası uçub. Noyabrın 1-dən 2-sinə keçən gecə Livan ərazisindən İsrailin Şarun bölgəsindəki yaşayış məntəqələrinə 3 raket atılıb. Hadisə nəticəsində 14 nəfər yaralanıb, bir neçə yaşayış binasına və avtomobillərə ciddi ziyan dəyib. Baş verənlər haqqında danışmaq mümkün deyil. Dəhşətli bir hadisədir. Hisslərimi ifadə edə bilmirəm. Raket hücumuna məruz qaldıq. Yüksək səs gəldikdən sonra ilk olaraq uşaqlarımın yanına getdim. Onların yaxşı olduğuna əmin oldum. Daha sonra çölə çıxdıq. Küçədə uşaqlar, qadınlar qorxu içində qışqıra-qışqıra qaçırdılar. Arxamda görürsüz evin nə dərəcədə ziyan gördüyünü. Evin içindən ancaq bəzi məişət əşyalarını çıxara bildik. Bir müddət sonra yenidən saat 2-14 radələrində sirin səslərini eşitdik. Uşaqları götürüb sığınacağa getməyə başladıq. Çətinliklə sığınacağa çatdıq. Allaha şükürlər olsun ki, ölən olmayıb. İsrail Müdafiə Qüvvələrindən bildirilib ki, ölkənin mərkəzindəki bir neçə bölgədə həyəcan siqnalı işə düşüb. İsrail ordusu Livan ərazisindən ölkəyə doğru 3 raket atıldığını, ikisinin havada məhv edildiyini, bir raketin isə İsrail ərazisinə düşdüyünü açıqlayıb. İranla İsrail arasında gərginlik azalmaq bilmir. Əksinə təzyiq hər keçən gün daha da artır. Yayılan məlumata görə, İsrailin hücumuna görə İran bu ölkəyə yenidən cavab verəcək. Üstəlik, iddia olunur ki, Tehran bunu Amerika Birləşmiş Ştatlarında 3 gün sonra keçiriləcək prezident seçkilərinə qədər edəcək. Maraqlıdır, niyə? ABŞ-dakı seçkilərin İranın hücumuna nə aidiyyatı var? Ətraflı sıradakı sujetdə. Amerika Birləşmiş Ştatlarının nüfuzlu CNN televiziyası noyabrın 5-də Amerika Birləşmiş Ştatlarında keçiriləcək prezident seçkilərinə qədər İranın İsrailə zərbə endirəcəyinə dair xəbər yayıb. Bu xəbərin həqiqət payının nə qədər olduğu düşündürücüdür. CNN bu xəbəri mənbələrinə istinadən yaydığı bildirilir. Mənbə ehtimal ki, Amerika Birləşmiş Ştatlarının hakimiyyət orqanlarıdır. Ola bilsin ki, İranın bu yaxında İsrailə hücum edəcəyinə dair Biden administrasiyasına məlumat daxil olub. Buna görə də hücumu önləmək üçün CNN vasitəsilə məlumat paylaşılıb. İran Prezidenti Məsud Pezeşkiyan qərblə münasibətləri normallaşdırmaq istəyir. Məqsəd qərbin ağır sanksiyalarını İranın üzərindən çəkmək və neft bazarına daxil olmaqdır. İran iqtisadiyyatı sürətli şəkildə tənəzzül edir və hazırda rəsmi Tehran üçün ən optimal variant qərblə münasibətləri normallaşdırmaqdır. Ali dini lider Ayətullah Əli Xameneyi də Prezidentin siyasətini bu məsələlərə görə dəstəkləyir. Hazırda Amerika Birləşmiş Ştatlarında hakimiyyətdə olan demokratlar İranla danışıqlara meyillidir. Düzdür, savaş dövründə onlar da İsraili dəstəkləyən bəyanatlar verdilər. Ancaq fakt budur ki, demokratların rəqibləri respublikaçılarla müqayisədə İsrailin yaxın şərq siyasətinə münasibəti o qədər də yumşaq deyil. Prezidentlə namizəd Kamala Harris indiki prezident Joe Biden-dən daha sərt şəkildə İsraili tənqid edir və Qəzzadakı savaşın dayandırılmasını istəyir. Buna baxmayaraq xanım Harris, solçu amerikalı siyasətçilərdən fərqli olaraq İsrailə silah satışının qadağan edilməsi təklifini dəstəkləmir. O, İsrailin də özünü qorumaq hüququn olduğunu bildirir. İranın seçki ərəfəsində İsrailə hücumu hazırda kəskin rəqabət şəraitində keçən seçki kampaniyasına ciddi təsir göstərə bilər.
İrana qarşı daha sərt xəttin tərəfdarı olan Donald Trump tam şəkildə Yahudi lobbisi və onlara yaxın biznes qruplarının böyük dəstəyini ala bilər. Hazırda Kamala Harris Yahudi icmasından Benjamin Netanyahu'nun siyasətindən narazı olan nisbətən sol fikirli şəxslərin səslərinə iddialıdır. Ancaq İrandan baş verəcək hücum vəziyyəti dəyişə bilər. İran İsrailin 26 oktyabrdakı hücumuna cavab verəcəyini bildirib. Bu barədə həm ali lider Xameney, həm də prezident Pezeşkan səviyyəsində mesaj verilib. İranın daxilində əvvəlki dövrlərlə nisbətən İsrailə cavab vermək barədə şiddətli bir baskı yoxdur ki, bunun da bir neçə səbəbi var. İlk növbədə hesabın bərabər olmasıdır. Demək olar ki, tərəflər qarşılıqlı surətdə bir-birinə zərbələr endiriblər. İkinci bir səbəb İsrailin uzun müddət sonra cavab verməsidir. İran 1 oktyabrda zərbə endirdiyi halda İsraildən cavab 25 gün sonra, oktyabrın 26-sında gəldi. Üçüncü səbəb İsrailin hücumunun gözləndiyindən daha zəif olması idi. Tehran bu məqamdan yaxşı istifadə etdi və ölkə daxilində İsrailin qorxduğu görüntüsünü yarada bildi. Dördüncü səbəbi isə Sepahın rəhbər şəxslərinin nəzarət altına alınmasıdır. Qüds qüvvələrinin yuxarı komandanlığı artıq əvvəlki qədər aktiv deyil. Ölənlər var, həmçinin bu hərbi birliyin komandiri General İsmail Qani faktik olaraq nəzarət altındadır. İranın yaxın şərqdəki proksi qüvvələri ilə də problemi var. Bu təşkilatlar Tehranın İsrailə qarşı əsas dayaq dəstələri hesab edilir. Netanyahu hökuməti son aylarda keçirdiyi əməliyyatlarla həm Həmasın, həm də Hizbullahın idarə etmə sisteminə ciddi ziyan vurub. Hizbullahın hərbi qanadı zəifləyib, Həmasın isə idarə etmə sistemi tamamilə pozulub. Həmas artıq Qəzzada faktik olaraq hakimiyyəti itirib. İranın İsraillə savaşı kəsməsi bu qruplar üzərində nəzarətinin daha da zəifləməsinə səbəb ola bilər. Ancaq İsrail, Donald Trump qalib gələrsə, İranın bu hücumuna daha güclü qarşılıq verə bilər. Hətta İsrailin hücumunda Amerika Birləşmiş Ştatlarının körfəz ölkələrindəki hərbi qüvvələri vasitəsi iştirak edə bilməsi də istisna edilmir. Bu isə İranın maraqlarına cavab vermir. Buna görə də rəsmi Tehran, Trump Ağ Evə gəlməmiş hücumu gerçəkləşdirmək istəyir. Bu isə seçkilərə qədər İranın İsrailə cavab riskini artırır. Demokratların bütün cəhdlərinə baxmayaraq ehtimal ki, İranın İsrailə cavab zərbələri gecikməyəcək. Ancaq Tehran bunu da hesablamalıdır ki, bu hücum Donald Trump'ı qələbəyə daha rahat çatdıra bilər. Baku News'u izləyirsiniz. Asan xidmət mərkəzlərində alternativ enerjidən istifadə olunacaq. Bu barədə Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev məlumat verib. O bildirib ki, artıq layihəyə start verilib. Dövlət orqanı olaraq Yaşıl Enerji Keçid layihəsi elan etdik. Bugün bunun açılışıdır və 24-26-cı illərdə Dövlət özəl tərəfdaşlığı çərçivəsində asan xidmət istehlak etdiyi bütün elektrik enerjisini artıq yaşıl enerjidən alacaqdır, yəni günəş enerjisindən alacaqdır və bu gündə bunun açılışını etdik. Bununla deməli, asan xidmətin istehlak etdiyi elektrik enerjisinə görə 7000 tondan çox karbon dioksid emisi olunur ki, onun da qarşısı alınacaqdır, yəni tullantıların qarşısı alınacaqdır. Və bilirsiniz, gündəlik asan xidmətə müraciət 40 min nəfərə yaxınlaşır. Eyni zamanda bu vətəndaşlarımızı daha sağlam, daha yaşıl bir mərkəzdə qarşılayıb xidmət edəcəyik. Bu layihə bütün asan xidmət mərkəzlərini əhatə edir. Biz bugün buradan Bakı şəhərində 7 saylı mərkəzdən başladıq. Artıq bugünkü startla ümumi istehlak etdiyimiz elektrik enerjisinin 16%-ni biz qarşılayacağıq. 26-cı ilə qədər isə bilirsiniz 27 mərkəz var bütün regionlar üzrə. O mərkəzlərin bütün dayanacaq zonaları günəş panellərlə əhatə olunmaqla yaşıl enerjidən istehlak edəcəyik. Bir sıra məhsullar kimi son günlər toyuq ətinin pərakəndə satış qiymətində də bahalaşma müşahidə edilir. Satıcılar deyirlər ki, əvvəllər 4 manat, 4 manat 50 qəpik olan məhsul indi təxminən 5-6 manata alıcılara təklif olunur. Maraqlıdır, bu artımın səbəbi nədir? Toyuq əti 5 manat, 5 manat 50 qəpik, 6 manat. Əvvəllər neçə idi? Əvvəllər 4 manat, 4 manat 50 qəpik olub.
Son dövrlər toyuq ətinin pərakəndə satış qiymətində artım müşahidə olunur. Maraqlıdır ki, yerli istehsalla yanaşı, ithalın artması da toyuq ətinin bahalaşmasının qarşısını ala bilməyib. Belə ki, rəsmi statistikaya görə 2023-cü ilin yanvar-avqust ayları ilə müqayisədə 2024-cü ilin müvafiq dövründə ölkəyə gətirilən toyuq ətinin miqdarı 49% çoxalıb. Toyuq ətinin bahalaşmasının səbəbi tələbatın artmasından ibarətdir. Bizim istehsalımız keçən ilkinə nisbətdə də istehsal artıqdır. Keçən il təxmini 140 min ton toyuq əti istehsal olunmuşdursa da, deyil artıq 155 min tona yaxın toyuq əti istehsal olunur. Ancaq toyuq ətinə tələbat 170-180 min ton qədərdir. Qeyd edək ki, 2024-cü ilin ilk 8 ayı ərzində ölkəyə xaricdən gətirilən toyuq əti də bahalaşıb. Belə ki, 2024-cü ilin yanvar-avqust aylarında 2023-cü ilin eyni dövrü ilə müqayisədə ölkəyə idxal olunan bu məhsulun orta qiyməti 17% artıb. Xarici dil öyrənmək istəsəniz, qarşınıza kifayət qədər kurs çıxacaq. Hətta sizə müəyyən qədər vaxt da təyin edirlər ki, güya bu müddətdə həmin dildə rahat danışa biləcəksiniz. Amma vaxt vədə yetişəndə arzunuz ürəyinizdə qalır. Çünki keyfiyyət olmadığına görə həmin nəticəni əldə edə bilmirsiniz. Burada bir sual ortaya çıxır. Kurslara işə qəbul edilən müəllimlər üçün hansı miyarlar əsas götürülür? Dil kurslarına gedərkən nələrə diqqət edirsiniz? Burada IELTS şeylər, nəticələrinə baxıram, nə qədər populyar olduqlarını əlbəttə ki və bir tələbə olaraq əlbəttə ki qiymət aralığına. Yəni. Mənə elə gəlir ki, sual verəndə müəlliməyə və o düzgün cavab verəndə və sizə düzgün başa salmağı bacarırsa, deməli o yaxşı öyrədir. Əsasən tez bir zamanda öyrənməsinə diqqət edirik və necə öyrənməsinə diqqət edirik. Müəyyən müddət qoyur ki, hə, sən 3 aya danışa biləcəksən, 6 aya danışa biləcəksən. Mən 6 aya hansı səviyyədə olacam? Rahat danışa biləcəm, danışa bilməyəcəm? Bəziləri deyir ki, hə, danışa biləcəksən, amma görürəm ki, danışa bilmirəm. Sorğudan gördüyünüz kimi insanlar dil kurslarına müraciət edərkən əsas məsələni unudurlar. Müəllimin sertifikatlarının olub-olmadığını bilməyən tələbənin kursun keyfiyyətindən narazı qalması da təbiidir. Çünki sertifikatsız müəllimin peşəkarlığı sual altındadır. Maraqlıdır, bəs kurslara işə qəbul edilən müəllimlər üçün hansı meyarlar əsas götürülür? Müəllimlər işə qəbul olunarkən təbii ki, xüsusi imtahandan keçirilir. Belə deyək, müəllimlərdə üst səviyyədə görülməsi lazım olan bütün bacarıqları əhatə edən test imtahanından, daha sonra isə demo dərs mərhələsindən keçirilir. Müəllimənin beynəlxalq sertifikatı olmasa da, o zaman bu siz dediyiniz mərhələləri keçdikdən sonra işə düzələ bilər. Bəli, bu mümkündür. Amma təbii ki, həmin müraciət edən tərəfin sertifikatının və yaxud da ki, onu əsaslandıran bir sənədinin olması onun üçün təbii ki, bir üstünlükdür. Müəllimlərimizin hər biri sertifikatlı müəllimlərdirlər. Əlbəttə ki, sertifikat beynəlxalq sertifikat olmalıdır. Bizim yerli sertifikatlarla belə bir qurum da yoxdur. Beynəlxalq sertifikatlı müəllimləri biz mütləq şəkildə çalışırıq ki, işə götürək. Bəs hansı sertifikatlar? İngilis dili üzrə əsasən yəqin ki, soruşursunuz. TESOL, IELTS və Duolingo imtahanı hazırlaşdırmaq üçün əlbəttə ki, müəllimin o imtahanında xəbər olmalıdır və Duolingo üzrə əlbəttə ki. Və müəllimlərimizin həm yerli, həm də ki, xarici olduğunu vurğulamaq istəyirəm. Dünya təcrübəsi də göstərir ki, ali təhsil müəssisələrində, eləcə də kurslarda dil öyrədən müəllimlərin beynəlxalq sertifikatlarının olması mütləqdir. İstər hazırlıq kurslarında, istər ali məktəblərdə, orta məktəblərdə kimsə bu və ya digər dillərin tədrisi ilə məşğulsa, onlar bundan bağlı beynəlxalq sertifikat almalıdır. Etiraf edək ki, yerli digər imtahanlarda kənar müdaxilələr olur, o qədər də bilik və bacarıqlar keyfiyyətli yoxlanılıb ölçülə bilmir. Xarici universitetlər qəbul zamanı tədrisin müxtəlif dillərdə aparıldığı bölmələrə, hətta tələbələrdən IELTS, SAT, Duolingo kimi İmtahan nəticələri tələb edirlər ki, onların dinləmə, anlama bacarıqları var. Azərbaycanda da bu tətbiq olmalıdır, xüsusən müəllimlərin işə qəbul imtahanında və yaxud da ki, hansısa işə qəbul prosesi həyata keçirilirsə. Müşahidələrimiz nəticəsində belə qənaətə gəlmək olur ki, müəllimlərin işə qəbulu zamanı əksər dil kurslarında sertifikatlar tələb olunmur. Ona görə də dil öyrənmək istəyən şəxs dil mütəxəssisi seçərkən mütləq diqqətli olmalıdır.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracağımız xəbərlər hələ ki bu qədər. Siz isə daim yenilənən xəbərləri Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace B2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom Baktelekomda 10-cu, Setinet 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda. Ailə TV-də IP yayımda 66, rəqəmsal yayımda 16, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmə ümidi ilə. Sağ olun, sağlıqla qalın.